Bayramımız mübarək olsun. Novruzumuz hoş gəlir. Qədəmi ruzulu olsun, bərəkətli olsun. Amin inşallah. Amin inşallah. Evlərimizdə yalnız toy, nişan, büsat, xoş günlər qeyd eləyək. Bu il bütün müsəlman ailəmi üçün, bütün Azərbaycan üçün düşərli olsun. Amin inşallah. Amin inşallah. Bütün dünya üçün düşərli olsun eyni zamanda. Amin. Yəni, sülh barış içərisində yaşayaq. Müharibə olmasın, övladlarımız güllə səsi eşitməsin, səmalarımız aydın olsun, qazanlarımız qaynar olsun, ocaqlarımız yanar olsun, canımız sağ olsun. Süfrələrimiz də hər zaman bol, şəkər buralı, paxlavalı, səmənili artıq hər birinizin süfrəsində var. Deyilib, bizi izliyə-izliyə onlardan dadırsınız, Novruz bayramının dadını çıxarırsınız. Hələ bir neçə gün biz bu bayramı qeyd eləyəcəyik. Yəni, yeganə bayramdır ki, bir ay, iki ay... O fındıq qabıqları adamın əyağına bata-bata gəzir evdə. Ona görə bu bayramdan yoxdur. Yerisən, bir də görsən, xalçanın altından nəsə batdı əyağına. Gözəllik bayramıdır. Görürsünüz, mən də bugün gülçiçəyə bəzənmişəm. Maşallah olsun. Düşündüm ki, bir studiyamıza da bahar təravəti gətirin. Maşallah olsun. Sən əsas mənim ürəyimə bahar təravəti gətirirsən. Ondan qalanı boş şeydir. Bayramımız mübarək olsun, dəyərli bizim sənətkarlarımız, dəyərli insanlar, bizə doğma olan insanlar, əziz olan insanlar, əziz Teymur müəllim, Respublikamızın əməkdar artisti, layihəmizin musiqi rəhbəri. Mən musiqi rəhbəri deməzdim, layihəmizin döyünən ürəklərindən biri deyərdim. Çünki doğrudan da bu layihədə canı ilə, qanı ilə, əsəbi ilə, o gərginliyi ilə, hər halı ilə, bütün varlığı ilə çalışır. Həqiqətən də bu zəhməti dəyərləndirməmək qeyri-mümkündür. Təbii, çəkdiyiniz əziyyət çox böyükdür, onu dəyərləndirmək mümkün deyil, çox-çox böyükdür. İlah sizin də, dəyərli sənətkarlarımızın da, Gülyaz xanım da, Gülyana xanım da, bizim İlqar Vüqar qardaşlarının da, bu dəyərli Qız Qalası ansamblında bayramınız mübarək olsun deyirik. Və bugün verilişimiz biraz fərqlənəcək. Belə qərara gəldik ki, bu günü məhz elə bayram abhavalı keçirmək üçün tam olaraq sizə bir konsert proqramı bəxş eləyək. Söyləyəcəksiniz ki, elə hər zaman biz konsert proqramına qulaq asırıq, amma hər dəfə münsiflərimiz müəyyən rəylər bildirirlər, yarışmamızı tərk edənlər olur, yarışmamızda qalanlar olur. Yox, Günay, üzr istəyirəm, bir məqam var. Adətən Novruz bayramı ərəfəsində bayram şənlikləri eləyəndə, məsələn, çağırırlar da, o kanal müğənnini çağırır, bu kanal müğənnini çağırır. Bir də görsən, hətta müğənnini açırsan, bu kanalda da həmin müğənnidir, eyni saatda bu kanalda da həmin müğənnidir. Fikirləşsən ki, sanki bunlar klonlaşıblar, yəni iki dənədir bu müğənnidir və ya da üç dənə olur, bəzən elə olur. Amma biz fikirləşirik ki, biz artıq gənc yetişməkdə olan bir nəsil yaratdığımıza görə, onların münövrəsini qoyduğumuza görə... Azərbaycan mədəniyyətinə bəxş etdiyimizə görə... Elə öz müğənnilərimizdən istifadə edək. Ona görə də ilk olaraq istəyərdim ki, səhniyə kim ifa eləyəcək müğənnilərimizdən? Gülyaz xanım, Respublikanın xalq artisti Gülyaz xanımı dəvət edirik. Hoş gəlib, səfa gətirmişsiniz. Bir qırmızı da bağlasaydın, tam səməni olacaqdın. Eşq olsun, eşidək Gülyaz xanımın həm təbrikini. Salamlayıram bizi izləyən bütün tamaşaçılarımızı, tanıdığım sevərləri salamlayıram. Bayramınız mübarək olsun deyirəm. Uğurlu gəlsin, bərəkətli gəlsin. Novruz gözəl bayramdır, çox gözəl bayramdır. Novruz yazın gəlişi deməkdir. Bilmirəm, hər şey gözəl olur Novruz bayramında. Mən belə hiss eləyirəm. Özüm də yazda dünyaya gəlmişəm, ona görə laf çox sevirəm yazı. Eşq olsun. Eşq olsun və söz sizindir, buyurun, səhnə də sizindir. Elim sen
Güləz xanım və xitab eləyir də. Teymur müəllimə xitab eləyir oradan. Sevək, sevilək. Xitab eləmir. Ancaq xitab eləyirsən, küçədə, evdə xitab eləmirsən. Ancaq burada. Niyə burada? Anam, sevirsən, bir dəfəlik söylə, hamımız bilək. Bayramdan bayrama sevgi mənə lazım deyil. Ay, Teymur müəllim, sevənlər elə bayramda qovuşur da. Doğrudan. Bu, Novruz bayramının adətidir. Anam, ya yığırsan elçilərini, gedirsən bu kişinin qapısına. Bəli. Başa düşmədim. Sənə elçi elə gəliblər. Mənə gəlsəydilər, dünyanın xoşbəxt adamı olar. Sən mənim canım, çıxar vəziyyətdən. Çətinlikdən canım qalardı. Dünyanın xoşbəxt adamı olardım. Yəni, bu cürə dəyərli bir insanın qapısına minnətə getmək lazımdır, o anlamda. Ki, görək razı olarmı? Yəni, demək istəyir ki, bu yaşa qədər evlənməyibsə, evlənmək istəmir. Zorla evləndirək bunu, bunu demək istəyir. Minnətə getmək lazım ki, qardaş, gəl də, bitir də, nöqtəni qoyaq da. Amma nə gözəl ki, bir dostluğunuz var, bir dostluğunuz var. Və bunu hər kəs sizdən sevgi, bir dostluq sevgisi kimi, şarjı kimi sevir və həzm edir. Bu bayram bizim qanımızdadır. Kişinin saçı bir quruluşda olar. Mahnının apavasındayım. Getdim bir anda. Qayıt, qayıt buradayım. Çorba başqa şeydir, papaq başqa şeydir. Novruz bayramınızı təbrik edirəm. Veriliş boyu vitaminlən dadırıq və vitaminlənirik. Sizin qarşınızda daha təravətli olmaq üçün əminəm ki, elə sizin Novruz süfrələrinin bəzəyi də vitamin olacaq. Rəng bərəng, müxtəlif meyvə çeşidlərində olan vitaminlər əminəm ki, sizi
daha da sağlam edəcək və xüsusən də Qoranın adını çəkməsəm günah olar. Hər gün səhər bizim evdə qora içilir. Xüsusən Zaur onu sevir, elə mən də sevirəm. Bayramınız bir daha mübarək olsun. Keçirik deməli konsertlərimizdən və ilk iştirakçımıza. Hər zaman olduğu kimi tanıdım səni də müxtəlif bölgələrimizdən, eləcə də paytaxtımızdan iştirakçılar olur. Bugün bir konsert proqramı bəxş eləyəcəyik sizə. Bayaq da qeyd elədik. İlk iştirakçımız Bakı şəhərindən olan Rəvan İsmayılov olacaq. Alqışlarımıza dəvət edirik. Oh,
maşallah. Bal! Səsi bal. Də baldı, özü də şirin oğlandı. Maşallah. Allah korusun. Gözəl yani, seçimdir, gözəl vallahi seçimdir. Allah korusun. Bir tək bunu demək lazımdır. Allahım, sən bu balalarımızı hifz elə. Amin. Səsini qoru ki, gələcəkdə bunlardan doya-doya qulaq asaq, sevə-sevə dinləyək, Azərbaycanımızı təmsil eləsinlər. Maşallah olsun, özdəki bığın çıxıb, axı, çıxıb yavaş-yavaş. Neçə yaşım var, Rəva? Mənim 15 yaşım var. 15 yaşı var. Hələ, bir sən də öz sözlə də təbrikini elə. Mən də bütün Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik eləyirəm və bütün evlərə ruzi bərəkət arz eləyirəm. İnşallah bu Novruz bayramında hamının işləri uğurlu olar və mən münsiflərimizi, sizi Zaur bəy, sizi Günay xanım və əsas Qız Qalası ansamblı öz təşəkkürlərimi bildirirəm. Yəni ki, onların əziyyəti də olmasaydı. Sən bu il evlənirsən yoxsa yox? Yox. Bəs nə var? Yəqin ki, vaxtı çatanda da. Ay Allah, danışır elə qorxuram ki, səsi o belə kişiləşmə, belə dəyişmə məqam. Dövrünə yaxınlaşır. Ay Allah, heyf. Ona görə də tonikanı elə yerdən seçdik ki, onun üçün rahat çok olsun. Gözəl. Və çox sağ olsun ki, ötəsindən gəldi. Çox doğru. Amma qoru səsini. Eşq olsun sənə, alqışlarla yola salırıq elə buradan. Buradan yola salırıq. Sağ ol, bayram mübarək olsun. Siz niyə bugün yaşıl pencək yeyib gəlməmsiniz ki? Yaşıl. Bahar təravətli olaydınız da, amma xanımlarımız bax gözəl geyinir. Deyir Gülləz xanım, sifariş göndərib ki, muzikantlar qətiyyən belə geyinməsin. Yalnız mən geyinməliyəm yaşılı. Elədir? Kişilər yaşıl geyinmir axı Novruz bayramı. Niyə geyinmir ki? Kişilər qırmızı geyir, göy geyir, sarı geyir, yaşıl geyinmir. Gəlin siz də ürək sözlərinizi deyək. Bayram təbrikinizi edək. Çox sağ ol Zahir bəy. Biz də Qız Qalası orkestrindən xalqımızın Novruz bayramını təbrik edirik. Nə deyim valla, xalqımıza musiqi qədər ömür arzu edirik. Çox sağ olun. Sağ olsun, var olsun. Vüqar, İlqar. Mən də təşəkkür edirəm Zahir bəy. Xalqımızı bayram münasibətlə təbrik edirəm. Çox sağ olun. Qardaşım da o təbriki mənim ürəyimdən dedi. Mən də qoşulam qardaşımın təbrikinə. Çox gözəl. Təşəkkür edirik. Çox sağ olun. Bu bayram bizim qanımızdadır. Kişinin saçı bir quruluşda olar. Artıq o mahnının apavasındayım. Getdim bir anda. Qayıt, qayıt burada. Torba başqa şeydir, papağa başqa şeydir. Novruz bayramınızı təbrik edirəm. Bu bayram bizim qanımızdadır. Kişinin saçı bir quruluşda olar. Artıq o mahnının apavasındayım. Getdim bir anda. Qayıt, qayıt burada. Torba başqa şeydir, papağa başqa şeydir. Novruz bayramınızı təbrik edirəm. Şəfəki yer düzdür. Atı salət. Səni mən yaman sevirəm, ürəkən candan sevirəm. İcazənizlə növbəti iştirakçımızı dəvət eləyək. Növbəti iştirakçımız Sumqayıt şəhərindən olacaq. Elə onu görən kimi tanıyacaqsınız. Qarşılayın.
Paxıllığım tutdular, uşağın yanında gelib durmuşsunuz. Baldır, bal! Şipşirin bal. Allah korusun sizi, valla. Oh, adamın ağzı dolur ya bunları öpəndə. Həm onların səsindən öpmək lazımdır. Həm özləri, maşallah olsun, bizim gənclərimiz, gələcəyimiz. Teymur mən, bir daha təşəkkür sizə. İlk dəfə bizimlə sən verilişinə gəlməyə baxmamışdım. Sonra atası bu verilişi mənim üçün göstərdi. Mən baxdım, Zahur müəllim orada sual verir. Saçın niyə həməşə eyni quruluşdadır? Bu da deyir ki, bəs kişinin saçı bir quruluşda olar. Doğru yadılar ki. Elə onun saçı eyni quruluşdan, ona baxıb eyni saçdan gəlmirsən. Sonra da sənə qəşək sual edir, kişinin başqa nəyə olar? O da qədər deyir ki, maşını evirdir, onda sənə kişi deyilsə ki, böyüməmsən. Arada bir saçının formasını da dəyişdi, elə həmişə eyni saç formasında olursa. Yəni, kişinin bir saçı olardı. Daha nələr olarmış kişinin? Kişinin evi olar. Evin var mı sənin? Bəs onda sən kişi olmadın. Maşının var mı? Xeyr. Yoxdur. Kişinin elə təkcə saçı mı bir cürə olar? Onu zaman göstərəcək. Zaman göstərəcək. Allah eləsin ki, amin, amin. Qalib olsun, evi olsun, Xəyal, sonra da maşını həll eləyək. Güzel ifaçıdır, gözəl də ifaçı olacaq və gözəl də tərbiyəli bir ailədir. Təbii, təbii. Siz buyurun, əyləşin, dəyərli müsiflərimiz. Mənə de görün, bax, indi Sumqayıta gedirsən, indi insanlar səni görürlər, baxırlar, nələr söylüyürlər, səni belə deyək ki, qardaş, gedək bizim bir toyda alabı 5 manatı qoy cibinə deyənlər var yoxsa? Təkil çəkdirənlər var, keçin dəfə demişdim. Xeyr, toylarda oxumuram, çünki Teymur müəllim də bizə tapşırıb. Ümumiyyətlə, toylarda oxumaq bizə olmaz. Mən də əleyhinəyəm. Kəndim deyirsə olmaz, olmaz. Mən də əleyhinəyəm, çox əleyhinəyəm, çox, çox. Toylarda oxumaq olmaz. Hələ olmaz, atam. Vaxt gələcək deyəsindən ki, hər nə var, toyda var. Xatırlayırsınız, məncə çox yaxşı xatırlayırsınız. Cənub zonasından bir balamız gəlmişdi. O qədər gözəl səsi var idi, amma uşağı körpəliyindən toyda elə bir vəziyyətə salmışdılar ki, uşaq artıq doğru yola gələ bilmirdi. Hani sən doğrunu bil, daha sonra onun üstündə nə istəyirsən ifa elə. Artıq bu uşaqlar... Təməl vacib, təməl. Bəli, bəli. Artıq bu uşaqlar böyüyəndə, televiziyaya çıxanda, qulaqlarında bir sırğa var. Efirdə belə oxumaq lazımdır, bunu oxumaq lazımdır. Bəli, efir etikası, efir mədəniyyəti, efirdə ifa ediləcək mahnıları gözəl biləcəklər. Toyda da özünü qəşəng toyu idarə edən bir insan kimi aparacaqlar, deyil mi? İlmi, mədəniyyəti, duruşu, hamısı vacibdir. Doğru, doğru. Ürək sözlərini dedin mi sən? Bayram təbrikini dedin? Mən də bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Bu bayram hamımıza düşərli olsun. Alqışlayırıq ürəkdən. Yola salırıq. Və elə səhnəmizdən növbəti iştirakçımızı dəvət etmək istəyirik ki, konsert proqramımızı davam eləyək. Aqstafa rayonundan olan Qoca Ərəbov. Qarşılayın, saz ifaçımız.
Gülalan xanıma da ayrıca teşekkürümüzü bildiririk ki, bu ifanı daha da renklendirdi. Duet oldu, doğrudan duet. Da. Ayla. Çok güzel, çok teşekkür ederim. Buyurun Gülalan xanım. Ter yudu apardı seni. Hayır, sen su canlandın. Yani ona göre arıqlayıb. Layihaya gelenden arıqlayıb koca. Çok yani haberiniz olsun. Yoksa bir Fəhrizə zədə oturmuşsan, özün... Aha, siz xayiş edin. Xayiş edin ki, bu aşıqlar get-gedə hamısı kökəlir, bu nə məsələdir? Biraz arıqlayın. Siz necə arıqlamışsan belə? Boyun da biraz uzanıb. Yəqin arıqlayıb ona görə elə görün. Böyüyür də artıq. Çox sağ olun, təşəkkürümü bildirəm söz verdiyinizə görə. Yəni bu sualı hazırlaşmışdı deyə ona görə belə başladı. Teymur müəllim məni də layiq gördü ki, bayram konsertində çıxış eləyim. Ona görə çox təşəkkürümü bildirəm. Və mən də xalqımızın bayramını təbrik eləyirəm. Neçə bayramlara bir yerdə çıxaq. Süfrəmiz ruzulu, bərəkətli olsun. Bizi bütün rayonlardan, tək Azərbaycandan yox, başqa ölkələrdən də izləyirlər. Hər birinə salamlarımı göndərəm. Hər bir Azərbaycanlımızın bayramı mübarək olsun. Çox sağ ol. Amin inşallah. Təşəkkür edirik. Alqışlarla səni yola salırıq. Biz də qoşuluruq elə bayram konsertimiz davam edir. Konsertimizin bu məqamında sözü verəcəyik layihəmizin musiqi rəhbəri, gözəl sənətkarımız Teymur Əmrah. Eşq olsun. Qoy bu bayram günü hamımızı feyziyab eləsin. Qarşılayın. Thank you.
açar dünya güler, aleme nur töküler. Sen yadıma düşende gül açar dünya güler, aleme nur töküler. Sen yadıma düşende. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya. Bir dünyamı kovuşar, dünyamı kovuşar. Sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya. Bir dünyamı kovuşar, dünyamı kovuşar. Sevinç dolu yüz dünyam. Sənə yetər, kaş səsim sənə çatar. Sən yadıma düşəndə kaş önüm sənə yetər, kaş səsim sənə çatar. Sən yadıma düşəndə. Mən təzədən gələrəm, gələrəm. Sevmək üçün həyata, sevmək üçün həyata. Mən təzədən, mən təzədən gələrəm, gələrəm. Sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar. Şəfək geyər düz dünya. Bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar. Şəfək geyər düz dünya. Bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünyam. Mən təzədən gələrəm, gələrəm. Sevmək üçün həyata, sevmək üçün həyata. Mən təzədən gələrəm, gələrəm. Sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar. Şəfək geyər düz dünya. Bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar. Şəfək geyər düz dünyam. Bir dünyamı qovuşar, dünyamı qovuşar. Sevinç dolu yüz dünyam. Bu arada söyleyeyim ki, verilişimizin sponsoru vitamin şirələridir. Hər zaman karınıza çatacaq, dadınıza yetəcək, o susuzluğunuzu yatıracaq, bədəninizi vitaminlə təmin edəcək ən gözəl vitaminli şirələr vitamin şirələridir. Eyni zamanda vitaminin abqorasına dadanmışam və sizə də məsləhət görürəm. Çox gözəl, çox möhtəşəm. Allah rəhmət eləsin bu mahnını yazan insanlara, Elza xanım Allah rəhmət eləsin. İbrahimovaya və təbii ki, Elmira xanım Allah can sağlığı versin. Bu mahnını bizə sevdirən qadın, böyük sənətkar, eşq olsun. Və sizin amplanınızda, sizin təqdimatınızda isə bir başqa dünyadır bu mahnı. Eşq olsun, eşq olsun və davam eləyək. Mən artıq o mahnının apavasındayım, getdim bir anda. Qayıt, qayıt buradayım. Amma mən qaytarmaq üçün düşünürəm ki, bu ifaçı qaytara biləcək. Qarşılayın, Pirdəmir Baxşıyev, Navara ifaçısı. Eşq olsun, bayram konsertimiz davam eləyir. Thank you.
olsun. Eşk olsun. Değerli müsiflerimiz eyleşir. Ya halal olsun sənə. Ters suyuda apardı seni. Günay, ben şahsen... Teymur Məlimin ifasından ayıldı bizi Pir Dəmir. Valla. Ben açığını deyim, adam yorular o boydan ağıranıb. Ayla, kolu necə əsir? Buna bak. Buna bak, sən ala. Canım sən de benim. Tontişim. Neç yaşın var idi Pir Dəmir? 9. 9. 9 yaşında bu cürə ifa doğrudan da... Özünün ama o kadar belə ağır... Zaftala aparır ki, deyirsən bir 10-15 yaşına. Bayram təbriklərini de eləsin. Var təbrikin. Bir nəfəs al dərindən başla. Mən bütün Azərbaycan xalqını Novruz münasibəti ilə təbrik edirəm. Təşəkkür edirik. Sonra kimi, sonra kimi. Sən papaq atacaqsan. Ya papaq atmaq deyilən anla mən eşitməmişəm, heç vaxt. Açığı, torba atmaq demişik biz, torba atmaq. Papağ atma olmaz. Papağ atma anlayışını biz olmaz. Şuşada olduğumuz müddətdə, hətta Şuşada məcbur köçüb gələndə də papağ atmaq anlayışını, məsələn, mən Bakıya gəlində işitdim ki, deyilər papağ atma. Amma papağ atma deyilən bir şey, mən torba atmaq eşitmişəm. Flankəsin qapısında torba attılar. Gəl gedək torba atmağa. Əslində bu daha doğrudur, çünki papağı atmaq doğrudur. Biz dərsliklərimizdə Novruzla bağlı olan o şənliklərin açmasında, məsələn, yumurta boyanması yazılırdı və yazılırdı papağ attı. Yəni, bu var idi. Folklorumuzda var bu, papaq atdı. Araba sürürdülər, indi maşın sürürlər. Keçmişdə telefon yox idi, indi var. Ona görə indi papaq atdı. Yox, indi keçmişdə torba vardı, indi torba yoxdur. Ən böyük torbaları ilə indi tikirlər. Torba düşmədim. Torba düşdü. Torba keçmiş zamanda papaq olur. Yox, papaq torba nə vəz elədi də, müasir dəyişdik. Biz nə zamanında vəzəliyib, nə müasir dövrə. Torba başqa şeydir, papaq başqa şeydir. Valla dəyişib, torba... Ya mən onu deyirəm ki, keçmişdə torbalar balaca idi, indi daha böyük torbalar tikirlər. Ya biləsiniz. Ona görə də indi torba tikmək daha yaxşıdır və torba atmaq da daha yaxşıdır. Ona görə, əzizim, sən bir özün torba atırsan mı, gev qapı buçursan mı, yoxsa heç nə eləmirsən? Xeyr, atmıram, papaq. Niyə atmırsan? Yaxşı, Novruzda neynədin? Bax, bu günə kimi neynəmirsən? Tongal qalamışam. Bandın üstündə? Bəli. Nə söylədin? Novruz bayramımız təbrik edirəm. Tongaldan hoppananda. Novruz bayramınızı təbrik edirəm, belə deyirdi. Ağırlığım otda yansın. Hətta deyirlər ki, biz əvvəllər uşaq vaxtı söyləyirdik ki, ağırlığım, uğurluğum otda yansın. İndi onu da deyirlər ki, səhv deyirsiniz, uğurluluğumuzu da yandırırsınız. Yəni, sadəcə demək lazımdır, ağırlığım otda yansın. Yəni, köhnə ildə qalsın. Deməmişsən, belə söyləyir. Uğurlar arzuluyuruq, uğurlar arzuluyuruq. Bayramı mübarək olsun. Səni buradan nağarangı da götür, get. Get, da ifa elədik dəsin. Kaloritli bir layihə. Önəmli olan layihədə qalib olmaq deyil. Fərqli, heç eşitmədiyimiz bir şey istəyirəm ki, burada səsləndirək. Odur, odur, tanıdım. Mən qoymayacam, sən populyar repçi olasın. Kaloritli bir layihə. Önəmli olan layihədə qalib olmaq deyil. Fərqli, heç eşitmədiyimiz bir şey istəyirəm ki, burada səsləndirək. Odur, odur, tanıdım. Mən qoymayacam, sən populyar repçi olasın. Növbəti iştirakçımızı dəvət eləyəcəm. Atillanı dəvət eləyəcəm. Çox gözəl səhnə mədəniyyətinə malik, çox gözəl vokal, deyək ki, ustalığı, o ustalıqlardan, o xırdalıqlardan çox qəşəng istifadə etdi. İtalyan mahnısı ifa eləyəcək bizim üçün. Olsun, gəlsin. Alqışlarımızla Attila gəlir. Qarşılayın. Thank you.
Məmmədov. Əsl vokalı o, mən Atilla'nı dinləyəndə bilirsiniz nəyi eşitmək istədim həm də. O, Krılatı Kaçeli. Krılatı Kaçeli. Da la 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 la. Bilmirsən musiqisini? Только небо, только ветер, только радость впереди. Только небо, только ветер, только радость впереди. Да, да. Браво! Təşəkkür edirik. Təşəkkür edirik. Noruz bayramıdır, Noruz bayramıdır. Qaydırıq, qaydırıq ölkəmizə. Noruz bayramı. Noruz bayramı zahir, elə uşaqlığın bayramıdır. Doğrudan da mənim çox sevdiyim bayramdır. Bütün bayramlar bizə xoşdur, amma bu bayram bizim qanımızdadır, milli bayramımızdır. Və hər kəs, balacadan böyüyə, hər kəs bu bayramı qeyd edir. Və elə çalışaq ki, bax, bu cür uşaqlarımıza, balalarımıza da bu adət ənənələrimizi ötürək, unudulmasın, yaddan çıxmasın ki, onlar da gələcək nəsillər ötürsünlər. Ürək sözləri varsa Atilla'nı da eşidək. Bəli, var. Buyur. Mən bu gözəl bayram günündə hamını Novruz bayramı nəsbəti ilə təbrik edirəm. Hamıya bol bərəkət arzulayıram. Çox sağ ol, əzizim. Təşəkkür edirik. Biz də sənə uğurlar arzulayırıq həyatında. Bizim layihə nə qədər gözəldir ki, burada muğam da var, aşıq da var, zərb ifaçıları da var. Vokal da var. Bax, bu xarakterin olmağı çox güzel. Kaloritli bir layihə. Bəli, bəli. Təbii ki, çox canlı. Hamısı canlı. Bir məqamı deyəcəm. Önəmli olan layihədə qalib olmaq deyil. Önəmli olan burada o sıxışdırmalar, o üstə getmələr, o məcbur eləyib ən yaxşıları saxlamaq nə demək? Bu deməkdir ki, biz sizə hər formada olanını təqdim etdik. Bu muğam ifaçısıdır, ən gözəlidir. Bu nağara ifaçısıdır, ən gözəlidir. Bu tar ifaçısıdır, ən gözəlidir. Deyə istifadə edin. Və nəhayət biz sizin güzgünüzü, siz öz səhnəsi bizdə görürsünüz. Və bizim göstəririk. Bayram konsertimiz davam edir və növbədə Xəqayni Şahbazovdur Füzuli rayonundan. Söz olmasaydı, ifa eləyəcək. Təşəkkür edirik sənə də, əzizim.
Maşallah olsun. O dəfə sən oxuyanda mən səni aparıb servantə qoymaq istəyirdim. Həmin balamızdır da. Allah qorusun. Onda bayram təbriklərini eşidək. Kimdən gəlmisən Füzulidən? Atamla. Atandan gəlmisən. Çox gözəl. Təbriklərini çatdı. Mən də bütün Azərbaycan xalqının Novruz bayramı münasibəti ilə təbrik edirəm. Teymur müəllimə təşəkkürümü bildirirəm. Gülyas xanım, Gülyana xanıma təşəkkürümü bildirirəm. Və Qız Qalası ansambluna təşəkkür edirəm. Çox təşəkkür edirik sənə. Biz də sənə təşəkkür edirik. Uğurlar arzulayırıq. Təşəkkür edirik. Demək belə, bizim layihəmizdə bir fərqli, heç eşitmədiyimiz bir şey istəyirəm ki, burada səsləndirək. Deməli, bizim bu verilişimizin montajçısı var, montaj edəni var. O, eyni zamanda gözəl bir repçidir. Və bugün istəyərdik ki, eksklüziv olaraq bayram konsertimizdə onun bir ifasını eşidək. Sığışacaq. Odur. Sığışdırarıq. Tanıdı. Nurlan. Ama Dako, Dako, gəl. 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 O da bizim ailəmizin bir üzvüdür. Təbii. ATV ailəsinin bir üzvü. Tanıyın, sevin, bəyənin, alqışlayın. Baxın, görün bizlər necə istedadlı insanlar çalışır. Buyur, söz sənədə Dako. Bir əlində 5 marifət. Azərbaycan xalqını təbrik edirəm Novruz bayram münasibəti ilə evlərindən oturub. Qoz fındığını yeyə bizə baxan bütün hər kəsi. Ovuçlarımın içindən axıb itmisən, bir mənəm mi yoxluğunu hiss edən, bir sənmisən bu qədər pis gedən, lənət şəhərin lənət demisən. Çamadan hazırdı, içində bir iki lazımsız şey. Lazımlı olan şeylər məni çoxdan tərk edib, bərk edib gedişin. Qulaqda mahnılar, qadaqda sigaret. Heç mi gələn olmaz, ancaq gedək get. Arada içki, arada gözlərim qızarır. Evdən də soruşmayacam, tapsam bir bilet. Qatara, peki apara, ya səni taparam, ya da ataram bir dəfəli. Çataram təkliyə bir dəfəli. Tozu dumana qataram, hər şeyi sataram. Ya səni taparam, ya əbədi yataram bir dəfəli. Bataram torpağa bir kəfənli. Bir kəfənli. Xəyallarımda qalsan tərtəmiz, olsan dəli mavi bir dəniz. Bir damlanı kirlətməzdim göz yaşımla, bir də baxdım qalmayıb bizdəniz. Çamadan hazırdı, otağın ortasında durub mənə baxır. Mənə qalan bir onu götürüb getmək, anlamaq getməmi qalmaq mı məni sıxır. Sakitcə etmədən çox palit, mən ateşəm, sən sanki Rus ruleti. Səkinin üstü ilə yaxınlaşıb vağzala, alacağım özümə bir bilet. Qatara, peki apara, ya səni taparam, ya da ataram bir dəfəli. Çataram təkliyə bir dəfəli. Tozu dumana qataram, hər şeyi sataram. Ya səni taparam, ya əbədi yataram bir dəfəli. Bataram torpağa bir kəfəndi. Qatara, peki apara, ya səni taparam, ya da ataram bir dəfəli. Çataram təkliyə bir dəfəli. Tozu dumana qataram, hər şeyi sataram. Ya səni taparam, ya əbədi yataram bir dəfəli. Bataram torpağa bir kəfəndi. Həqiqətən çox sevdim, çox bəyəndim. Sənə uğurlar arzuluyuruq. Amma sən nə qədər ki bizim verilişdəsən, mən qoymayacam. Sən populyar repçi olasan, çünki sən mənə hələ ki repçi kimi lazım deyilsən. Sən cəmata repçi kimi lazım ola bilərsən. Bu verilişdə daha yaxşı montaj elə. Zarafatlar bir yana, bir yana 10 barmanda 10 marifət olan bir uşağımız, dostumuz, əzizimiz. Yazar, oxuyar, içindən gələn öz dünyası var və biz istədik ki, 3 kitab müəllifsən, yoxsa 3-cünü yazır artıq, 3-cü kitabını yazmaqdadır. Qoy insanlar səni tanısın və bilsinlər ki, yaxşılar yalnız yaxşıların yanında olur. Uğurlar sənə. Uğurlar. Təşəkkür edirik. Uğurlar Nurlan. Dako. Və beləliklə, gəldik çatdıq bugünkü proqramımızın sonuna. Son olmasın, axırıncı olmasın, axarıncı olsun deyirik. Bir daha, bayramımız mübarək olsun. Neçə gözəl illərə çıxaq.
Qoy bu Novruz həyatınızı xoş tərəfə dəyişdirsin. Həyatınızda yalnız xoş hadisələr baş versin. Nə arzuluyursunuzsa, nələri istəyirsinizsə, elə bu Novruz onların hamısını yığıb öz qucağında sizin üçün gətirsin. Amin inşallah. Gəl oxu, gözəl. Gəl oxu. Oh, titresin, oh, titresin.